Yay qış demədən çəkilən bu zəhmət daha bir kəndin işıq adlı probleminin həlli üçündür. Azərişıq komandası təbiəti gözəl, insanı qonaqpərvər Qubada, rayonun Tülər düzü və Tülər kəndlərində iş başındadır. Prezident İlham Əliyevin tapşırıqları əsasında növbəti iki kəndin enerji təsərrüfatı yenidən qurulur. Ötən əsrin 60-cı illərindən istismarda olan köhnə şəbəkə göz önündədir. Yararsız və təhlükəli. Yenilənmədən sonra isə Tülər düzü və Tülər kəndlərinin elektrik şəbəkəsi tam dayanıqlı vəziyyətə gətiriləcək. Kəndlərdə ümumilikdə 7 ədəd komplekt transformator məntəqələri quraşdırılacaq. 6 kilometrə yaxın 10 kilovoltluq, 16 kilometrdən çox 0,4 kilovoltluq elektrik xətləri yenilənəcək. Nəticədə 200-dən çox abonent keyfiyyətli elektrik enerjisi ilə təmin olunacaq. Meşə nə gəlirdi? Meşə nə gələndə də bu qışda, qarda yarpaqlar ki, ağacları salırdı aşağı, qırılırdı leynalar. Biz bunu alqışlayırıq, əlbəttə alqışlayırıq, bu ki, yerindən xətki çəkilir, üzdə yol qırağı. Çox gözəl xətlər çəkilir, normal qaydada iş də gedir. Prezidenti çox təşəkkür edirəm, bir cəmaat adından, xalq adından, çox sağ olsun. Məftillər ağacları içindən keçirdi, qış oldu, qar yağırdı, qırılırdı. Biz istəyirik ki, tam işıqlar həmişə yansın da, daimi yansın, kabelləşmə geçsin. Işıqlarımız yansın, ne istiyorum? Çok sağ olsunlar zahmet geçtiler de, zahmet çekenler de, iştirak edenler de sağ olsunlar. Allah işlerini ahire devam etsinler, bu ahire işlerini kurtarsınlar. İtkilerin çok olduğu, vatandaşlardan şikayet ve müraciətlerin daxil olduğu, qəzalarının çok baş verdiği xətlərdən, xətlərin yeniden qurulması işlerine start verilmiştir. Meşe zorlarına gelen xətlər herhalde özümüz gördüyüz, hamısı yol kenarına çıkarılır. Yani bu hem onun gelecek istismarını asanlaştırır, hem de ümumiyyətlə meşe masivlerini keçmeye təhlükəlidir. Tülər ve Tülər düzü kentlerinde işler, ben deyirim, büyük sürətlə devam ettirir. Hem 10 kilovolt qidarlandırıcı xət, hem de ki 0,4 kilovolt elektrik birleş xətləri yeni dayaqlarla ve öğün kabillerle əvəz olunur. Bütün avadanlar yenilənir. Esas bunun tövbəmiz, vətəndaşların dayanaqlı ve stabil elektrikiniz təmin olması, eyni zamanda itkilərinin aşağı salınmasıdır. Qubanın 4 kəndində aşağı Tüləkaran, yuxarı Tüləkaran, Suxtakələ və əski İqrik kəndlərində isə işlər yekunlaşıb. Artıq yenilənmiş şəbəkə abonentləri keyfiyyətli və fasiləsiz elektrik enerjisi ilə təmin edir. Dörd kəndin 267 abonenti var. Görülən işlər nəticəsində kəndlərdə ümumilikdə 7 komplekt transformator məntəqələri quraşdırılıb. 7 kilometrə yaxın 10 kilovoltluq, 14 kilometrdən artıq 0,4 kilovoltluq elektrik xətləri yenilənib. Abonentlərin sayğacları dəyişdirilib. 10 dəfə ki, baxandı, indi 1000% əladır, əlad iş görürlər, yap əladır. Şikayətimiz yoxdur. Necə lazımdır, işdə görürlər. Normal yanır, yap əladır, işıqlanmı sönmür. Prezidentimizə təşəkkür edirəm, Allah canın sağlası, minnətdaram mən. Əvvəllər kəsilirdi işıqlar, şalman idi, taxta şalban idamsa, qırılırdı, sökülürdü. İndi şalbanlar dəyişilib, hamısı şeydi, kabelləşmədir, əladır indi, işıqdan problem yoxdur. Prezidentə təşəkkür edirəm, işıq da çəkilib, Allah hamısının canı sağlasın. Azərişıq Açıq Səhmdar Cəmiyyəti yenidən qurma işlərini bütün regionlarda davam etdirir. Mərhələli şəkildə kəndlərin, xüsusilə ucqar ərazilərin elektrik şəbəkəsi tam yenilənir.